Demek uşaqlar, bu video digərinin davamı olacaq, əlimdə idi. Bitirdim videonu, tamamladım ona görə. İndi gəlin baxaq nə edirik. Demek doğudan yuxarı kiçik tersiya 1 ton yarım alındı mi bemol. Doğudan aşağı kiçik tersiya la. İndi fərqli rənglərlə yazaq ki, bilinsin, seçilsin ki, bu böyük tersiyadır. Göy rəngli kiçik tersiyalarımızı yazdıq biz. Qırmızı rənglə isə böyük tersiyalarımızı yazdıq uşaqlar. Do, mi, 2 ton böyük tersiya, do, la, bemol, aşağı kiçik tersiya. İndi eyni qayda ilə biz yine tən ortadan bölürük və hər birini 2 ilə bölürük. Not sətrimizi 4 bərabər hissəyə bölürük və R notundan yuxarı, R-dən aşağı böyük və kiçik tersiyalarımızı quraq. Demək, yuxarı kiçik tersiya, aşağı kiçik tersiya. Tersiya 3 pilləli intervaldır uşaqlar. Kiçik tersiya Q hərfi, kiçik sözünün baş hərfi Q, tersiya isə 3 pillə. Ona görə Q 3 işarə olunur. İxtisarla yazı formasında böyük tersiya B 3 işarə olunur. Çünki böyük sözünün baş hərfi B'dir. Yalnız kiçik hərflərlə qeyd edirik. Böyük hərflərlə bu tamam, amma bu akord deməkdir. Kiçik hərflərlə yazanda bu interval deməkdir uşaqlar. İndi gəlin R-dən yuxarıya quraq biz kiçik tersiya intervalını. R-dən yuxarı tersiya 3 pillə sayırıq. R, mi, fa. Eynən bura yazırıq. Bura qırmızı ilə yazırıq. Böyük tersiyalar olacaq, fərqli olacaq, fərqli olacaq. R-dən aşağı kiçik tersiya, R, do, si uşaqlar 3 pillə sayırıq. Və bir fərqli rənglərlə yazırıq ki, bilinsin ki, diqqətimizdən qaçmasın, yayılmasın. Bilinsin ki, bu demək, kiçik qardaşdan böyük qardaş fərqlənir. İndi uşaqlar, biz bilirik ki, tersiya intervalı kiçik tersiya ton yarımdır. R-dən 1 ton mi, mi-dən yarım ton fa. Demək, R-dən elə fa-ya kiçik tersiya oldu. R-dən aşağı sayıq, R-do 1 ton, üstə gəli do, si, yarım ton. Bu da kiçik tersiya oldu. İndi artırmaq üçün biz verilən o 1 ton yarımı yarım ton da artırmalıyıq ki 2 ton olsun. Bu notu silib başqa not yaza bilməliyik. Əgər elə etsək, pillə səhvində səhv olacaq ki, bu da intervallarda kubut səhv hesab olunur. Yəni pilləni əgər tersiya deyiriksə, tersiya 3 pilləli intervaldır və biz başqa notu bura 3 pillədən artıq nə 4 nə 2 pilləli intervalı notu yaza bilməliyik ora. Biz mütləq 3 pillə saymalıyıq və yalnız bura diyez, bimol, bekar işarələri əlavə olunacaq. Demək, fa yarım ton zilləşdirəndə olacaq fa diyez. Demək, 1 ton yarım, yarım ton da artdı, oldu 2 ton. R fa diyez. R-dən aşağı si 1 ton yarımdır. Biraz da aralayaq, bu si-dən də biraz da uzaqlaşsın. Demək, bəmləşdirəcəyik si, bimol, bəmləşdirəcəyik. Bimol ilə bəmləşdirən səsi yarım ton bəmləşdirən işarəmiz bimol. Si bəmləşəcək olacaq si bimol. Bax beləcə, indi gəlin oxuyaq biz bunları uşaqlar. R-dən yuxarı kiçik tersiya. R, fa, böyük tersiya. R, fa, diyez. R-dən aşağı kiçik tersiya. R, si, bir də. R, si, kiçik tersiya. R, si, bimol, böyük tersiya. Bir də R, si, bimol, böyük tersiya, R, si, kiçik tersiya və çoxlu oxuyuruq, biz fərqini eşidib yadda saxlayırıq ki, bu kiçik tersiyadır səslənməsinə görə, bu böyük tersiyadır. Bu kiçik tersiyadır, bu böyük tersiyadır. R, fa, kiçik tersiya, R, fa, R, fa, diyaz, R, fa. Hələlik, salamat qalın.